Alıcılar deyir ki, baha verirsiniz. Amma valla bu əlimizin qabarına baxsalar, deyirlər, doğrunda 7 qəpik nə olacaq, 7 qəpik nə verirlər? Biz axtı yaşayırıq. Biz çörəyimizi qazanmaq üçün deyək də belə. Gəlmişik burada biz müvəqqəti olaraq bir 6 aylı, 5 aylı, bax beləcə biz dal-dalca dikmişik. Arası 20 ildir. 20 ildir, bəli, bu təsərrüfatla biz məşğuluq. Günümüz əkəndə, o gün altında, sahənin üstündə işləyirik. Saat 1-də 2-yə işləmiş çıxırıq günorta yeməyinə. Termosda çayımız. Amma belə bir əziyyətli gün keçirdirik. Valla, o gəlib alıcıya deyək ki, nə baxadır. Valla, o zəhmətə dəmir. Əziyyətli deyil, işləmək olmur. 7 qəpik nədir ki o? Kilosu 7 qəpik nə olan şeydir, nədir ki o? O, bu əziyyətə dəymir o. Əziyyətli şeydir bu. Qarpız valla əziyyətli şeydir. Qıradan baxan deyək ki, yox, nədir ki o? Nə var, əkimsən? Gəlsin, bitsin də asfaltda, görəm, o bitirmiyor. Demək, onu zülüm çəkir, onu... Salafanın pılı, silik kübrənin pılı, torpağın pılı 400 manat hektarı, traxt içində şumlayır, bir dəfə kanal çəkəni barazlatdırırsan, o da pulla 20 manat hektarı. Yəni ki, bu iki ildə zəhməti bizə dəymədi. Bəlkə də qırağımıza çıxmadığı üçün, nə bilim mən belə deyək də, bəlkə qırağa çıxsaydı bir Gürcistan kimi, belə bir qonşu ölkələrə çıxsaydı, burada bir balaca kasıb küsur da heç olmasa, bir balaca heç olmasa çörək pulsu olardı. Deməli, may, iyun, iyulun haradasa 5-i, 10-i satışa başlayırsan. Keçən il yaxşı oldu, pis olmadı. Amma bu illəri, valla heç deyək ki, torpağımızın pulunu ancaq çıxardırıq. Hamısını dərdə çıxartırdır, ha? Aprelin 10-una gəlib çardağımızı dikmişik. Aylar şam götürüb gəlmişik. Büyüncü günə qədər də durduyuq. Bostanımız tərəmdən sonra sökürük. Bunu qoyuruq dostanış evinə. Qalır, üstünü örtürük, qalır. Çıb gedirik elimiz obamıza, evimizə şeyimizə. Yenə də gedib indi bu yer yox, başqa yerdən yer alıb. Onun üçün qarpızın yerinə ikinci də ili qarpız əkilib, oradan məhsul götürə bilmiş. Gedib başqa bir yerdən yenə də qarpızın yeri alıb. Bostan yeri alıb. Yenə də gələndə gəlir, həmən o material götürürük. Apar, dikirik yerimizin üstündə. Və beləcə becərik də, başar var. Gecə gələnləri salamatda olsun. Allah ömür versə, gələn də mart ayında gələcək. Torpağımızı alıb gedəcək, şümlatdırıb gedəcək. Gələn də mart ayında gələcək, başlayacaq əkimiz əkməyə. Yəni ki, halal bitkə çörəyimizi qazanaq. Halal çörə yedizirə bağımıza. Haram çəyir dizirməyək, biz valideynlə bunu ötəriləşirik.